Qubada avtobus sürücüləri taksi sürücülərinin şikayətçidir. Onlar dayanacaqların taksi sürücüləri tərəfindən zəbt olunduğunu bildirirlər. Sürücülər deyir ki, təcili tədbir görülməzsə işimiz lap da çətinləşəcək. Kadrlar Quba şəhərindən də dayanacaqları zəbt edən taksilər avtobus sürücülərini təngə gətirib. Gəl, yenə istəyəməyə yer yox. Astronovka içindədirlər. Baxmayaraq ki, ərazidə dayanma və durmanı qadağan edən yol nişanı var. Həmçinin avtobus dayanacağını bildirən nişan qoyulub, üstəlik ərazidə təhlükəsiz şəhər kamerası da var. Amma əksər taksi sürücüləri bu qaydalara məhəl qoymur. Dayanacaqla, duracaqla bağlı bir tədbir görülsün. Yəni biz gəlirik orada, nə adam düşürə bilir, nə adam mindirə bilir. Saat 5-dən sonra İmkan deyil dayanacağı. Kamera var, ölçü götürsələr, onlar hərəkət edilməz. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupunun inspektoru Xəyal Talıbov bildirib ki, sözgedən məsələ ilə bağlı qanunvericiliyə uyğun olaraq tədbirlər görülüb. Ümumi istifadədə olan nəqliyyat vasitələrinin dayanacaq meydançasında taksi sürücülərinin və ya digər fiziki şəxslərə məxsus avtomobillərin dayanmasına görə Quba rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən profilaktiki iş aparılır. Mütəmadi olaraq həmin ərazilərdə tədbirlər davam etdirilir. Lakin edilən xəbərdarlıqlara məhəl qoymayıb. Qayda pozuntusuna yol verən sürücülərin barəsində inzibati xətalar məcəlləsinin dayanma və ya durma qaydalarının pozulması maddəsinin müvafiq bəndlərinə uyğun olaraq qanuni tədbir görülür. Qeyd edək ki, təkcə ötən bir ay ərzində dayanma və ya durma qaydalarının pozulmasına görə 1432 protokol tərtib edilib. Onu da bildirək ki, dayanma durma qaydasını pozaraq avtobus dayanacağında maşını saxlayan sürücülər 40 manat cərimə edilir. Əgər taksi sürücüsü maşını avtobus dayanacağında saxlayaraq sərnişin mindirib düşürərsə, onlar 100 manat məbləğində cərimə ediləcəklər. Emin Vaqifoğlu, Fidan Səfər, Space Xəbər, Quba.